Salam şagirdlər, sınağın izahına baxırıq. Biraz təsilsiz izah edəcəm, diqqətli olun. 45-ci sualda ə, article dərsləndindi. İlk öncə sona baxırıq. Last, last və next sözləri zaman bildirən sözlərlə işləndikdə article olmur. Burada boşluq olacaq ikinci tərəfdə. İkinci tərəfdə boşluq varsa E variantı və D variantı qalır. Keçirik birinci tərəfdə university sözü e artikl ilə işlənə bilərdi. A e university Doğru cavab buna görə E variantı olacaq. E y doğru cavabdır. 46-da yiyəlik aldı. B variantında kökündən cəmmlənən isimlərdə apostrofes istifadə olunmalı idi. E, C variantında çıldırın kökündən cəmmlənən isimlər S götürülməz, yəni ki cəmләнməz. E, D variantında let's ifadəsi yiyəlik alsayılmır, çünki apostrofes özü də isimə artırılmalıdır. Let isim deyil, feldir. E variantında cəm isimlərdə sadəcə apostrof istifadə olunur. Apostrofdan sonra ikinci dəfə s yazmırıq. Doğru cavabımız A variantı olacaq. Yesterday, today, tomorrow sözləri apostrof s götürür. Doğru cavab A variantıdır. 47-də singular, tək isimlər istəyir. A variantında geese cəmlənibdi. B variantında poultry ev quşları cəm isimdir. toplu isimdi. C variantı galsın e, kalsın. D variantında goods, mal, mth toplu isimdi. Mays e, kökünden cemlenibdi. Sıçan sözüdür. Y variantında cem isimdi. People cem isimdi. Cattle, malgara, oxen cem isimdi. Hamısı C ama tek isimlerdi. Progress. 2 S varsa sözün sonunda tek sayılır. News sayılmayan isimler tek sayılır. Freedom sayılmır. Azadlıq. Optics e, də tək isim kimi gedir. Doğru cavabımız bizim C variantı olacaq. 48-də həm cəm, həm də tək ola bilən söz istəyir. Yəni təki də, cəmi də eyni olan söz. Biz də bilirik ki, ship, swine, die, fish sözləri belədir. Burda da B variantında fish doğru cavab olacaq. Sonra keçirik digər testlərə. 49-da e, money pul sayılmı yəni isimdir? a few olmaz, many olmaz. Elotun of olmalıdı isimlə işlənməkdən ötürü qalır A variantı və D variantı. Diqqətli olun bu hissədə veri var. So to veri özündən sonra e artiklu götürmür dedik. Doğru cavab A variantı olacaq. Yəni so to veri-dən sonra e artiklu olmaz. Elotof olmaz. A variantı little doğru cavab olacaq. Sonra 50-dən Article dərsinə keçərlə Şerifovs. Əgər böyük həfmlə başlayıb sonunda da s varsa sözün bu ə soyadlarda soyadlarda ze artiklı istifadə olunur. Onda əlimizdə A variantı və D variantı qalır. For a long time bu əzbər bir ifadədir. Uzun zaman deməkdir for a long time. Yəni ki, burada e artiklı olmalıdı. D doğru cavabdır. İkinci tərəfdə də people cəm isimdir. Artiklə ehtiyac yoxdur. D doğru cavab. Sonra 51-ə baxırıq. 51-ci, 52-ci testlər biraz yaxşı düşməyibdi. Mən indi izah edəcəm. A variantı three months, yəni 3 ay. Əgər rəqəm varsa, rəqəmdən sonra gələn isim cəmənməli idi. Təkdə tə qala bilməz. A variantı səhvdir. B-də few jəm isimdə işlənir. Burada da e, cəmənməli idi. C variantı this e, men yox, men olmalı idi. This özündən sonra cəm isim götürür. D variantında policeman E, yəni ki, men, men, woman, women sözləri s bitişə bilməz. Onsuz da kökündən cəmlənibdi, s bitişməz onlara. Y doğru cavabdır. Bu kökündən dəyişən isimlər yiyəlik halda apostrof s ilə yiyəlik halları düzəldilir. Onlara s bitişdirmirik, apostrof s olur. Yəni tək isimlər kimi yiyəlik halı düzəlir. 52 definitionlara uyğunlaşdırmaq lazımdır. Anthem him deməkdir. Yəni dövlətin himni. 1-ə B uyğundur. E, song mahnı xüsusi bir ölkə üçün. Field sahə, boşluq deməkdir. Bura A uyğundur, açıq ərazi. 3-də trace, sini, podnos e, qabqacaq yığdığımız podnos sini deməkdir. Bu da 3-ə e, də C uyğundur. Özünüz aşağıdakıları oxuya bilərsiniz. B, A, C y doğru cavabımız olacaq. Sonra digər testlərə baxırıq. 53 53-də eee many və ve few verilibdi. Many və ve few hər ikisi cəm isimlə işlənir. A variantında ikinci tərəfdə many question cəm doğru olmalı idi. B variantında elotun ofu yoxdur, isimdə işlənə bilməz. C variantında ikinci tərəfdə few yenə cəm isim olmalı idi questions. D many mistakes, few questions cəm isimlər doğru cavabdır. D Y variantında few question tək də yox cəm də olmalı idi. D doğru cavabımız olacaq. 54-də incorrect yanlış variant istəyir. A and article-nin fərqi. Biz bilirik ki, a article saitdir, ondan sonra samit səs gəlməlidir. An article-nda n samitdir, özündən sonra isə sait səs gəlməlidir. Yəni ki, e, çaprazına e, saitə samit, samitə sait yazmaq lazımdır. A e, unique doğrudur an idol doğrudur. An honest doğrudur. An unhappy doğrudur. E-də səhvlik var. Çünki honorable sözü saitlə deyilir. O honorable. Ona görə samit an artiklı istifadə olunmalı idi. An honorable olmalı idi. Bizdə səhv lazımdır. Orda E variantı olacaq. 55-də birdə few cəmisim istəyir. Cups olmalı idi. Cup sözü cəmlənməli idi. Sonra 2-də Fiu sözü, e, burada da juice var cümlədə, şirə sayılmayan isimdir. Fiu cəm isimlərlə işlənir, sayılmayan isimlərlə işlənməz. Little ola bilər sayılmayan isimlə, 3 doğrudur. 4-də many artıq juice-a yox, glass sözünə aiddir. Çünki burada off var. Offu keçmişlik glass sözü cəmdədir. Many də cəm isimlərlə işlənə bilər. 4 doğrudur. 5-də lot ifadəsində off olmasa isimlə işlənməz. 6-da lot of doğrudur. 3 doğru cavabdır, 4 doğru cavabdır. 6 3 4 6 belə bir variant hardadır? Bu da C variantındadır. 3 4 6. Sonra 56-ya baxırıq. 56-da uncountable, sayılmayan isimləri istəyir. A variantında suit, paltar, forma, hat, papaq sayılabilir. Papaq, şlyapa. B variantında hair dresser saç ustası insandır, insanlar sayılır. C variantı mistake səhv sözü sayılır, digərlərinə baxmıram. E variantı impression təsirat sayılır, digərlərinə baxmadım. D variantı da sayılmayıcı isimlər məsləhətdir. Furniture mebel, silk ipək, air e, hava bu sözlər sayılmayıcı isimlərdir. D variantı olacaq. 57-yə baxırıq. 57 article dərsindəndir. Əgər ölkə adlarının yanında republic, kingdom, emirates, federation, union, state sözləri varsa köməkçi sözləri varsa artikllaşdırıla bilər. Bir də Emirates sözü var, artikl olar Ərəb Əmirlikləri. 2-də Everest zirvədir. E, zirvələr və tək-tək bir-bir olan dağlar artiklla işlənmirlər. 3-də language sözü varsa z artiklı olmalı idi. 4-də səhralar z artiklı ilə işlənə bilirlər. 1 4 D doğru cavabımız olacaq. 58-də 58-də deməli Musiqi sayılmayan isimdir. 2 de E artıklı sayılmayan isimler işlenebilmez. 4 de Sri rəqəmdir. Rəqəmdən sonra of'un sol tarafı pis sözü cemlenmeliydi. Rəqəmdən sonra cəm isim gelmeliydi. Qaldı 1, 3, 5. 3 de sri... rəqəmdir. Pieces cəmlenibdir, amma bir problem var. Bu cümlede there is ifadəsi var. There is ifadəsində is tək olduğuna görə özündən sonra cəm isim götürməz. Burada 3də ofun sol tərəfi cəmdədir. Ora cəmләнə bilməz there is-ə görə. 3 səhvdir. Doğru cavab 1-dir, 5-dir. 5-də e artiklı var, amma e artiklı musiqi sözünə aidd deyil. Ofun sol tərəfindəki kind sözünə aidddir. 1-5 doğru cavab C variantı olacaq. 59-da compound, yəni mürəkkəb isimlər istəyir. A variantında assistant sözü pozdu. B variantı qalsın. C variantında mazahut düzəltmə, pressure tə, sadə. E, D variantında economy sözü pozdu, inverse pozdu. Y variantında e, deməli Y variantı y snowboard e, yəni ki ə qarda sürüşən yəni ki həmin ə, alət xizək gedir buna class mail sinif yolaşı battle ship döyüş gəmisidir b variantında e efon qulaqçıqdır ear ache qulaq ağrısıdır ə, burada or İr burada bax sonuncu earnings sözü bu səhv düşübdür. Əgər earring olsaydı, yəni ki qulaq sırğı, ring sözü üzükdür, burada sırğı olsa düzüldür. Amma burada earning sözü qazanc mənasında, gəlir mənasında. Buna görə B variantı səhvdir. E variantı doğru cavab olacaq. 59-da E variantı olacaq doğru cavab. Sonra 60-a baxırıq. Noun isimləri istəyir. Prosperity inkişaf isimdi special xüsusi ilə deməkdir, isim deyil. Hateful burada sifətin şəkilçisi ful var, isim deyil. Donation isimdir, ismin şəkilçisi var. Lawyer hüquqşünas, isimdir. Tired yorğun sifətdir. Deməli, doğru cavabımız 1, 4 və 5 D variantı doğru cavabımız olacaq. E, sonra e, keçirik biz mətnlə, mətində Sürətli bir tərcümə etməyimiz lazım olacaq. Sonra sizə cavabları bir-bir mə göstərəcəm. İlkincə mətnin tərcüməsini verək. Deməli, bilmirəm mətnin nə qədər görə bilirsiz. Bundan artıq yaxınlaşdırdıqda mətn bir az çətin görünəcək. Heç nə olmaz. Mən mətnə yaxınlaşdıracam. Belə sürətlə hərəkət etdirməyə çalışaram. This day more and more children are overweight. Bu günlərdə deyir